Rusiyanın Sankt-Peterburq şəhərində keçmiş taxta şalban zavodunun ərazisində yanğın baş verib. Bu barədə Rusiya mətbuatı məlumatı yayıb. Yanğın 3 mərtəbəli binada 400 kvadrat metr ərazini əhatə edib. Yanğını söndürmək üçün 18 yanğın söndürən maşın cəlb edilib. Yanğının səbəbi və zərər çəkənlər barədə məlumat verilmir. Qeyd edək ki, son vaxtlar Rusiyada yanğınların sayı artıb.